atama üz tutup bir gün fərəhlə. Görün nə söylədim zarafat yana. Ata, gəl özün də itiraf elə. Dünyada hər şeydən, hər şeydən şirindi ana. Hani elə şair, elə bir rəssam dilində gəzməsin ananın adı. Eşidib bu sözü sevindi anam. Gülən gözlərində şəfəq parladı. Atamsa əl vurub onun çiyninə, dedi, bahar gülün gül baharındır. Ay oğul, bənd olma elə şeylərə, elə analar da atalarındır.